Qarabağ Avrokuboklarda yoluna Konfrans Liqasının 3-cü təsnifat mərhələsi ilə davam edəcək və bu gün saat 21:00-da Polşada Lublin Arenada Qarabağ komandası Dinamo Kiyev komandasının qonağı olacaq. Ukrayna təmsilçisinin baş məşqçisi Miron Mirkoviç deyib ki, Qarabağ keçə biləcəyimiz və keçəcəyimiz rəqibidir. Siz nə düşünürsüz? Bu gün axşam kim qalib gələcək? Fikirlərinizi yazın gəlsin. Dəyərli izləyicilər, bildiyiniz kimi Miray balamızı bir neçə aydır ulserativ kolit xəstəliyindən müalicə elətdiririk. Bağırsağındakı sancılar təbii ki dözülməzdir. Məcbur olub paylaşırıq. Halımızdan anlayıb dəstək olan, dua edən hər kəsə təşəkkür edirəm. Ümid edirəm ki, bizi başa düşəcəksiniz, dəstəyinizi əsirgəməyəcəksiniz. Allah heç kimə bizim kimi çarəsizlik nəsib eləməsin. Kömək olan, olmayan hər kəsə ancaq xoşbəxtlik arzu edirəm. Biz də təbii ki, balamızı xilas eləmək istəyirik. Ona görə sizdən maksimum şəkildə dəstək olmağı rica edirəm. Ümid edirəm ki, harayımıza səs verəcəksiniz, dəstək olacaqsınız, dua edəcəksiniz. Öncədən hər birinizə təşəkkür edirəm.